Nəqliyyat, rabitə və yüksək texnologiyalar nazirliyi yanında Dövlət Dəniz Agentliyi Xəzər dənizi əhval-xəyıriyasında müşahidə edilən kəskin hava şəraiti ilə əlaqədar xəbərdarlıq edir. Agentlikdən oxu24.com-a verilən məlumata görə, gəmilərin uzaq məsafədən tanınma və izləmə milli mərkəzinə təhlükəli hidrometeoroloji hadisə haqqında daxil olan məlumatı əsasən Fevralın 24-ü axşamdan Xəzər dəniz akvatoriyasında Bakıda və Abşeron yarımadasında şimal-qərb şimal küləyinin 18-23 m/s-dək, ara-bir 25-30 m/s-ə qədər, fevralın 25-ində isə yarımadanın bəzi yerlərində ara-bir 32-35 m/s-dək güclənəcəyi çətin olacağı, havanın temperaturunun ötən günlərlə müqayisədə tədricən 5-10 dərəcə aşağı enəcəyi ehtimal edilir. Yenisdə dalğanın hündürlüyünün 2.04.0 metrə, sonrakı inkişafda 5.57.5 metrə çatacağı gözlənir. Gəmilərin hərəkətinin idarəetmə xidmətinin ərazisində lövbərdə duran hərəkətli olan gəmilərə hava şəraitinin kəskinləşməsi ilə əlaqədar zəruri məlumatlar ötürülüb və müvafiq təlimatlar verilib. Hava şəraitinə uyğun olaraq gəmilərin təhlükəsiz şəkildə lövbər sığınacaqlarında dayanması təmin edilib. Bu il iyulun 1-də Azərbaycanda qadınların pensiya yaş həddi yenidən artırılacaq. Oxu24.com-un məlumatına görə, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Pensiya Siyasəti və Fərdi Uçotda Nəzarət Şöbəsinin müdiri Elnur Abbasov deyib. Onun sözlərinə görə 2017-ci ildən yaş həddinin mərhələli şəkildə artırılması həyata keçirilir. Artıq kişilər üçün pensiya yaşı 65 yaşında və bu proses tamamlanıb qadınlarınsa pensiya yaşı 62 yaşdır və o hər il 6 ay artırılır. Bu prosesdə 65 yaşa çatdıqda proses tamamlanacaq. Bu ilin iyun ayında qadınlar üçün pensiya yaşı yenidən 6 ay artırılacaq deyə bildirilib. Bakı şəhər səbail rayonu Badamdar qəsəbəsində villada məhkəmə iştirakçıları tapılan 5 nəfərincə sədi morqa aparılıb. Oxu24.com xəbər verir ki, ola yerinə vəfat edənləri. Çox saylı yaxınları gəlib. Cəsədlər isə ekspertizadan keçirilməsi üçün morqa göndərilib. Vəfat edənlərdən Nətif Əliyev texniki universitetin tələbəsi, onun kiçik qardaşı Atilla isə 11-ci sinif şagirdikmiş. Atilla Əliyev Abş universitetlərindən birinə hazırlanırmış. Hadisə zamanı öləndiyi digər iki şəxs isə onların dostu imiş və qonaq gəlibmişlər. Ölən yaşlı kişi isə villada təmir işləri aparan ustadır. Hazırda təmir işləri getdiyindən uşaqların valideynləri Sülütəpədəki evdə qalırmış. Allah rəhmət eləsin. Mart ayından etibarən dövlət yoxlanışı məqsədi ilə açılaraq götürülən qaz sayğaclarının yerinə quraşdırılacaq əvvəlcədən ödənişli sayğaclardan istifadə edəcək abonentlərə yeni imkanlıq yaradılacaq. Azadqadın As az, As az Avropa Birliyi Komma Azerqaz İstehsalat Birliyindən verilən məlumata görə bildirir ki, mart ayından yeni quraşdırılacaq əvvəlcədən ödənişli sayğaclarda 20 kubmetr həcmində kredit alma mümkün olacaq. Bu günə qədər istifadədə olan əvvəlcədən ödənişli qaz sayğaclarında bu həcm 10 kubmetrə bərabər idi. Məlumatə görə abonentlər bəzən qaz sayğacında Gaz həcmi bitdiyi zaman növbəti dəfə kartın balansını artırana qədər müvəqqəti olaraq məs bu kredit qaz həcmi hesabına ehtiyaclarını ödəyir. Həm sosial şəbəkə, həm də ümumi. Müraciətləri nəzərə alaraq Azerqaz istehsalat birliyi gələn aydan etibarən istismara veriləcək əvvəlcədən ödənişli qaz sayğaclarında bu imkanın proqramlaşdırılmasına qərar verib. Hesab edirik ki bu addım abonent məmnuniyyəti üçün əhəmiyyətli olacaq deyə bildirilib. Fevralın ikinci yarısında artıq 3-cü dəfədir ki, havanın dəyişəcəyi proqnozlaşdırılır. Lakin bu dəfə Arktik hava kütlələri birbaşa şimaldan cənuba istiqamətlənərək Azərbaycanı əhatə edəcək. Hazırda mərkəzi Rusiyada havanın temperaturu normadan 10-15 dərəcə aşağı olmaqla 25-30 dərəcə şaxda qeyd olunur. Bunu Milli Hidrometeorologiya Xidməti rəisi Umayra Taxiyeva bildirib. O qeyd edib ki, soyuq antisiklonun təsiri fevral ayının 24-ü axşam ölkənin əvvəlcə şimal və şərq rayonlarında özünü göstərəcək və daha çox qarın həmin rayonlara yağacağı gözlənir. Qarlı və güclü küləklə hava şəraiti çoxluğuna səbəb olacaq. Yollar buz bağlayacaq. Mərkəzi Rusiya üzərində olan antisiklonda atmosfer təzyiqi 780 mm cıvə sütunu təşkil edir. Atmosfer təzyiqinin Bakıda xeyri yüksəlməsi mətohass insanlar üçün ədverişsiz olacaq. Bu qış dövrünün ən soyuq gününün fevralın 25-də olacağı gözlənir. Belə ki, havanın temperaturu. Abşeronda -4-5 dərəcə olarsa, bu çox illik normadan 7-8 dərəcə aşağı deməkdir. Qışın bu soyuq və əlverişsiz gününə hazırlıqlı olaq, deyə bildirilib. Son dəqiqə Bakıda dəhşət Evdən xeyli sayda meyit tapıldı. Bakının Səbail rayonu, Badamdar kəsəbəsində 1-ci yaşayış massivindəki fərdi yaşayış evlərindən birində 5 nəfər meyit tapılıb. Ölümün nə vaxt baş verdiyi və səbəbləri məlum deyil. Müvafiq ekspertizalar təyin edilib. Səbail rayon prokurorluğundan faktı təsdiqləyib bildirdilər ki, müstəntiqlər hadisə yerindədir, araşdırmalar aparılır və günün sonunda məlumat yayılacaq, deyə bildirib. Respublika ərazisində gözlənən hava şəraiti ilə əlaqədar Bakı şəhər və paytaxtın rayon kommunal xidmətlərinin xüsusi təyinatlı texnikaları hazır vəziyyətə gətirilib. Bunu Oxuaza açıqlamasında Bakı şəhər icra hakimiyyətinin mənzil kommunal təsərrüfatı departamentinin sanitariya və texniki təmizlik idarəsinin rəisi Mübariz Hüseynov bildirdi. Onun sözlərinə görə Şəhər üzrə müxtəlif yerlərdə kifayət qədər duz və lazımi inventar ehtiyatı yaradılıb. Xüsusi rejimdə kommunal texnikaların və kommunal xidmət işçilərinin iş qrafikləri müəyyənləşdirilib. Qar yağan vaxtlarda bütün xidmətlər xüsusi rejimdə işləyəcəklər. Şəhər icra hakimiyyətində fəaliyyət göstərən xüsusi qərargah şaxdalı və qarlı günlərdə paytaxtdakı bütün kommunal qurumların xidmətlərin işini əlaqələndirəcək. Bakı şəhər icra hakimiyyəti tərəfindən rayonlardakı qurumlar arasında konkret vəzifə bölgüsü müəyyənləşdirilib, cavabdeh şəxslərə tapşırıqlar verilib, deyə o əlavə edib.